Hamıya salam, YouTube kanalıma hoş gelmişsiniz. Benim adım Xəyalə ve bildiğiniz gibi İngiliz dili müəlliməsiyəm ve bu kanalda ben İngiliz dili dersleri paylaşıram. Bugün artık ikinci dersimizdir. Birinci ders artık paylaşmışam. Kim baxmayıbsa mütləq baxın, çünkü bütün dersler bir-biriyle bağlı olacak. Bugünkü derste biz özümüzü təqdim etməyi öyrənəcəyik ve həmçinin to be fiilini öyrənəcəyik. Azərbaycan dillilər, yəni Azərbaycan dilində danışan insanlar və ingilis dilini öyrənən insanlar ən çox to be fiilində səhvlər edir. Bugün mən çalışacağım ki, aydınlıq yaradım, hansı hallarda bu fiil istifadə olunur, hansı hallarda isə o lazım deyil. Yadınızdadırsa, birinci dərsdə qeyd etmişdim ki, əgər siz ingilis dilində cümlə qurmaq istəyirsinizsə, sadəcə durursunuz. Mübtadanı, yəni deyirsiniz kim, nə və sonra əlavə edirsiniz fiili. Nə edir? Bəs əgər cümlədə heç kim heç nə etmirsə, heç bir hərəkət yoxdursa, heç bir fiil yoxdursa, cümləni necə quracağıq? Məsələn, mən tələbəyəm, o həkimdir, onlar Bakıdadır. Bu cümlələrdə axı heç bir fiil hərəkət yoxdur. Necə olacaq? Belə hallarda ingilis dili üçün həmişə to be fiili istifadə olunur. Çünki ingilis dili deyir ki, mənim üçün fərqi yoxdur, hər cümləmdə fiil olmalıdır. Onu da qeyd etmək lazımdır ki, to be şəxslərə uyğun dəyişir. Və belə olacaq. I am, you are, he, she, it, is, we are, you are, they are. İndi isə gəlin bir balaca cümlələr sizə göstərim və siz başa düşəcəksiniz ki, mən nə demək istəyirəm. Baxın, I live in Baku, right? Mən Bakıda yaşayıram. Burada hərəkət var, fiil var. Live, mən yaşayıram. Ona görə də heç bir am, is, are cümlədə yoxdur. Amma mən şirinəm. Mən şirinəm. Burada heç bir hərəkət yoxdur. Ona görə bu cümləni birləşdirmək lazımdır. Yəni bu iki sözü birləşdirib cümlə etmək lazımdır. Məhz ona görə burada am var. I am cute. I am a doctor. Mən həkiməm. İngilis dilini bilməyənlər deyərdilər I doctor. Yəni mən həkiməm. Amma biz bilirik ki, ingilis dili deyir ki, mənə fail verin. Hanı mənim failim? Bu da am. Aydan sonra olur am. Həmişə ixtisas və yaxud tələbəsiz, kimsiz, nəsiz onun qarşısında mütləq qoymalısınız. Artikl e. I am a doctor. I am a student. I am a teacher. Okay? Okay. Davam edirik. Bir daha. Biz Bakıdayıq. Biz, we, Bakıda, in Baku. Birləşdiririk, we olduğu halda olur are, we are in Baku, biz Bakıdayıq. Bu cümlədə heç bir fiil yoxdur, ona görə to be istifadə olunacaq. Beləliklə, bir daha qısaca deyirəm, to be istifadə olunur o halda ki, cümlədə fiil yoxdur. Cümlədə siz nə isə təsvir edirsiniz, gözəldir, şirindir, ağıllıdır və yaxud siz demək istəyirsinizsə, kimsə nədir? Məsələn, kimsə həkimdir, bu maşındır, bu odur, budur və yaxud siz qeyd etmək istəyirsiniz kim hardadır, hansı əşya hardadır, məsələn, telefon stolun üstündədir, belə-belə cümlələrdə həmişə olacaq to be. Okay? Okay. İndi isə bu slaytda artıq mən yox, siz tərcümə eləyəcəksiniz və mən baxmaq istəyirəm görüm siz həqiqətən də başa düşdünüz yoxsa yox. Mən tələbəyəm. Necə deyəcəyik? Mən tələbəyəm. Tələbə ingilis dilində student, mən I. I student. Yenə bu cümlədə heç bir fiil yoxdur. Mütləq to be olmalıdır. İki sözü bağlamalıyıq. Olur to be. To be I üçün olacaq am. I am. Və qeyd etdiyim kimi, əgər demək istəyiriksə, mən tələbəyəm, mən həkiməm, o halda həmişə qarşısında e olacaq. I am a student, okay? Qardaşım Rusiyadadır. Qardaşım sözünü my brother, okay? Rusiya, in, Russia, Rusiyadadır, Russia, Rusiya in-dır, my brother in Russia. Yenə, bu sadəcə sözlərdir. Cümlə etmək istəyiriksə, my brother, brother he-di, my brother he, he olduğu halda olacaq is. Ona görə də my brother is in Russia. Okay, okay. İsə siz gözəlsiniz. Yəni siz gözəlsiniz sözünü siz və
Biz bilirik ki sən, siz ingilisində olacaq. You, gözəlsiz. Gözəl sözünü çox adam bilir. Beautiful. You, beautiful. Görürsünüz yenə you, beautiful. Sounds weird, right? Qəribə səslənir. Ona görə də you are. Çünki you olduğu halda bizdə olacaq are. Okay, next. Növbəti. O həkimdir. Bizim halda məsələn qadın haqqında danışırıq. Olacaq she. Okay, I wanna make it red. Okay, qırmızı olsun. She, o, həkim, doctor, okay? Yenə, she is, because she is, okay? She is. Doctor əvvəlində nə olmalıdır? Studentdəki kimi, she is a doctor, okay? Okay. So, next, növbəti. Biz yorğunu təsvir edirik. Yenə fel yoxdur cümlədə. Nə edirik? Bizi yazırıq. We. Yorğun ingilis dilində. Tired. Bu sözləri birləşdiririk. Nə olacaq? We are. Right. We are tired. We are tired. Okay, məncə bu aydındır. To be ilə heç bir probleminiz artıq olmamalıdır. Yeganə bir şey qeyd etmək istəyirəm ki, axırıncı, sonuncu məqam. Əgər cümlədə fail varsa, to be olmayacaq və yaxud fail yoxdursa, to be olacaq. Getdikcə daha yaxşı başa düşəcəksiniz. Zamanlara keçdikcə bütün bu to be failləri hamısını rahat biləcəksiniz. Amma başlanğıc üçün bunu bilməlisiniz. Çox adam deyir, I am live in Baku. Yəni, mən yaşayıram Bakıda. Əgər fail varsa, am olmayacaq. Mən yaşayıram Bakıda. Əgər yaşayıram yoxdursa, onda bu olacaq. I am in Baku. Yəni, biri olduğu halda, o birisi olmur. Aydındır. Düşünürəm ki, hə. Keçək növbəti slayda. Artıq qramatikanı bitirdik və keçə bilərik danışığa. Bugün biz özümüzü təqdim etməyi öyrənəcəyik. Self-introduction. Self, özünü, kəndini, introduction, təqdim etmək. Self-introduction. Tell me about yourself. Bu sözü çox eşidə bilərsiniz bu cümləni. Yəni, tell me about yourself. Özünüz haqqınızda danışın. Tell, deyin mənə about haqqında yourself, özünüz, kəndiniz. Tell me about yourself. Və yaxud eşidə bilərsiniz introduce yourself. Introduce, təqdim edin yourself, özünüzü. Görün, introduce, introduction. Görürsünüz, eyni, oxşuyurlar bu söz. Introduction, isimdir, təqdim etmə. Introduce, təqdim etmək, feildir. Okay? Bu sualları sizə verirlərsə, siz belə cavab verməlisiniz. Deyə bilərsiniz, my name is. Yəni, çox asandı, çoxunuz bilir. My name is, for example, Xayalan. Okay? Və yaxud deyə bilərsiniz, my name is Xayala və soyadınızı qeyd edə bilərsiniz. Yəni, your full name, tam adınızı, full name, tam adınız deməkdir. My name is, for example, Javed Məmmədov. Əgər hər hansısa bir Javed Məmmədov baxırsa, üzr istəyirəm, sadəcə ağlıma gələn bir sözlərdir. Və yaxud, my name is Turkana, or my name is Turkana, Isakova, for example, right? Və yaxud deyə bilərsiniz, I am Turkana, or I am Javed Məmmədov. So, gördüyünüz kimi burada həm adı da deyə bilərsiniz, həm soyadı da birlikdə. Növbəti, my last name is, last name soyadımdır. Mənim soyadım Məmmədov. My last name is Məmmədov. Burada ancaq soyadınızı qeyd edirsiniz. Pasportda çox vaxt görmüşsünüz last name. Bəzi insanlar deyirlər surname. Amma çox müasir ingilisində hamı çox vaxt deyir last name. Okay. What is your last name? Soyadınız nədir? Siz də deyirsiniz my last name is Flankasov. My first name is. First name adınız. Sadəcə isminiz belə deyək. My first name is Xayala. Or my first name is Aydan, or my first name is, Javed, or I don't know, any name you want, okay? Hansı adı istəyirsiniz, onu deyirsiniz. Or
Həmçinin, əgər sizə zəng vururlarsa, siz deyə bilərsiniz. Hello, this is Cavid. Salam, bu Cavid'dir, bu Aydandır. Okay? Bu, məncə, rahatdır. Bunları çoxunuz bilirdiniz. Sadəcə last name ilə first name-i yadınızda saxlayın. Səhv etməyin. Keçirik növbəti. Davam edirik. Növbəti. My nickname is. Mənim ləqəbim budur. Əgər sizin hər hansısa ləqəbiniz varsa və yaxud el arasında sizə adınızdan fərqli bir şey deyirlərsə, bir ad qoyublarsa, həmin adı nickname kimi istifadə edə bilərsiniz və deyə bilərsiniz ki, my nickname is. Okay? Həmçinin belə ola bilər. My name is Kayala, mənim adım Xəyələ, but, lakin, you can call me, siz mənə plankəs deyə bilərsiniz. Məsələn, my name is Kayala, my name is Kayala, but you can call me K, for example. Mənim adım Xəyələdir, amma siz mənə K deyə bilərsiniz. Okay? Həmçin deyə bilərsiniz, mənim adım Xəyələdir, but my friends call me K. My friends, dostlarım mənə K deyir. Yəni, siz də mənə K deyə bilərsiniz. My friends call me K. Right, right. Hardan olduğunuzu qeyd etmək istəyirsinizsə, o halda deyəcəksiniz I am from və yaxud I come from. Yəni, iki cür deyə bilərsiniz. Mənim adım Xəyələdir və mən Azərbaycandanım, for example. I am from Azerbaijan. Or I am from Russia. Okay, or you can say deyə bilərsiniz I come from Sweden, for example. Və yaxud I come from Israel. Or I come from Turkey. Okay? Həmçinin I am from və I come from əvəzinə deyə bilərsiniz I am. Yəni mən türkəm. Bunlar mən Azərbaycandanam, mən İsraildənəm, amma burada deyirsiniz ki, mən türkəm, mən azərbaycanlıyam, mən rusam. I am Russian, for example. Milliyyət həmişə böyük hərflə yazılır. Yəni, I am Turkish, I am Russian böyük hərflə olacaq. Okay. Axırıncı qeyd etmək istədiyim şey, Azərbaycan dilində biz həmişə deyirik, mənim 20 yaşım var. Yəni, bizdə fel var bu cümlədə, düzdür, var. Ona görə çox adam tərcümə eləyir. I have 20 years old. Oops, sorry. 20 years old. İngilis dilində elə deyil. İngilis dilində biz deyirik, mən 20 yaşlıyam. I'm 20 years old. I 20 years old. Və təbii ki, burada uca fiil olmadığı üçün İngilis dilində fiil yoxdur. Çünki mən 20 yaşlıyam. Onda olacaq I am. Ona görə də siz yaşınızı qeyd etmək istəyirsinizsə, həmişə deyəcəksiniz. I am 20 years old. Okay? Okay. Beləliklə, bu qədər. Bugün artıq tübini öyrəndik və həmçinin özünüz haqqında qısaca danışa bilərsiniz. Mən istəyirəm ki, siz bütün bu sözləri öyrənib, özünüz haqqında qısa bir məlumat yazasınız, qısa bir mətin. Çünki mən sizə artıq felləri də başa salmışam. Özünüzü necə təqdim də edə bilərsiniz, yəni cümləni yaza bilərsiniz. My name is Kayala, I am 20 years old, for example. I come from Azerbaijan, I live in Baku, I do something, I work, I read. Yəni, artıq bütün bu sözləri sizə vermişəm, cümlə qura bilərsiniz və hətta artıq danışa bilərsiniz. Yəni, sadəcə sizə məşq lazımdır. Növbəti dərsdə biz artıq yeni sözlər öyrənəcəyik. Növbəti iki dərs leksikayla bağlı olacaq, yəni yeni sözlər sizə təqdim edəcəm və getdikcə artıq daha mürəkkəb qramatikaya başlayacaq. Videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Təşəkkür edirəm, sağ olun.